daşqınlar getdi, fövqəladə möhkəm külək oldu, yağış yağdı. Fövqəladə gəldi, o bina oradan uçurdu. Gəldi, rəy verdi. Rəy verdi, ay sağır, bura qəzalı verir. Bizim bina qəzalıdır. Gənə deyirəm, and olsun Allah, balalarımızın canına möhkəm külək olanda çıxıb çöldə olacaq qalib oturur. Heç kim də bax. Elə bir yəsiz, safsız, bir yəsiz, safsız bir insan kimi bax buradayıq. Rağ olsun, bina çöp altında qalaq, o dəqiqə hal-halaya düşəcəklər ki, aman Allah, burada. Sabunçu rayonu Zabrat 2 qəsəbəsi Aşıq Ələsgər küçəsi 15 ünvanında yaşayan sakinlər bildirirlər ki, yaşadıkları bina qəzalı vəziyyətdədir. Vətəndaşlar maddi imkanlarının yaxşı olmamasına görə burada məskunlaşdıqlarını, yağan yağışın birbaşa mənzillərə dolduğunu, binanın öz-özünə yandığını, hətta kürək əsdikdə belə təhlükəli vəziyyət aldığını deyirlər. Onların sözlərinə görə aidiyyatı qurumlara müraciətləri də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 2 qız 4 nəvə, 7 baş ailə buxtan evdə qırılırdı. Suyun içində ilan, qurbağa, çəyan. Pul da gəlir, yerim yox, bir yerdən kömək yox, 190 manatı da almadım. Pensiyada 5 dəfə sənət yollamışam, kəsib geri qaytarıblar. Mən şikəst adam qılsam, şikəst verim, şikəst. Buramı VTK-də etmişəm. Baş nazir var, Babayevdir, kimdir? Onlara da zəng elənir. Sahil Babayev. Bəli, heç asıl cavab vermir bizə. Qırılırıq burada. Nə də ki, qaz, ışıq, lev borçları gəlir, belimizə hülür ki. 25 ildir bu problemlə burada yaşayırıq. Qaşqınlar çıxanda hər yerə alatdıq. Qaşqınlar rahladılar, bizə kömək olmaz. İcrə ilə. Kənd səviyyəti bizi rahladı ki, oturun, yaxşı olacaq. O kənd səviyyətində çıxdı. Neçənci ildə bu evlər verirsiniz? Bu evləri mən almışam. Hardasa, deyim dəsə, 2004-cü ildə. Yaxşı vəziyyətim olmuyor. Bax, bu gördüyünüz zındır libasına. Nisiyə oradan buradan borç xərc alıb yəyər. Sizi kimi yaxşı xanımlar. Görür zibirlikdən aynon yığıram. İndi belim yerim yerim. Heç yerdən gəliriz gəlir. Xeyr xanım, bir qəpik yoxlasınlar. Bax, pasportumu da verim, çəkin götürün. Adil Veliyevin yanına dəfələrlə getmişəm, Ənvər oğlunun icranın. İcra məni içərdən qovur. Demişəm, ay icra Veliyev, sənin torpanda döyüşmüşəm, köhnə qaziyəm. Mənə qayrıq deyir, çıx, mən səni qəbul eləmirəm. Deyir, get xara şikayət edirsən, elə mən səni qəbul eləmirəm. 7 nəfər qadın getdimizə də içəri qoymam, çölə çıxardı. Bununla mən girmişdim, əsirdim belə. Nə qazı idarəsində işləyənlərin Allahı yoxdur, nə işıq idarəsində. Gəlmir buraya, gəlsələr. Allahım da olsun, həyatımdan bezmişəm. O qaz idarəsinin işçilərini burada öldürürsə türməyə gedəcəm. Qoy qalsın o yetimlər harda qalır. Yəni, şey, burada yox, buradayım. Eşitdilər, qulaqlarına açsınlardan. Xahiş edirəm açıq ətraflı verir. Denən Musayeva, Məhbubə puta qızı. Dedi ki, Musayeva, Məhbubə puta qızı. Dedi ki, məni necə ki, sıxıbsınız. Mən də onları Allahım müdaxilə edirəm. Allah bax, bizim bax bu çəkilişə baxan öz prezidentimizə də, Mehriban xanıma da, imkanlı oğlanlara da yalvarıram, üst tutaram. Mənə buradan onları Allah xatirinə bir imkanlaşsınlar, bir cək ev alsınlar, versinlər mən çıxayım buradan. Ölürəm balalarımla, sizə balalarım qurban. Oğul, sizə canım qurban. Batırıq, yetimlərlə burada müslüm balası kimi ölürük. Yiyəm yox, qardaşım yox, oğlum yox, ailəm yox. İki qıza, dört nəviyə əsirəm. 28-dən mənim ailəm ışıqda elektrikdə işləyib. Qarayev, Şəmşər Tümbətoğlu, rəhmət olmasa yoxlasınlar da. Neçəncildən neçəncilə, iş başında da rəhmətə gedib. Həmən ailənin balalarıdır burada batır, işıq dərəsindən qaz məni diriyib. Həmən oğlanın yoldaşıyam. Mirzəyev, Müsalə, Şamoy qızı. Biz sizdən xahiş edirik ki, bizim hökumətimizə, bizim cənab prezidentimizə xahiş edirəm ki, xanımın, Mehriban xanıma deyinən ki, bizə bir dənə öy təşkil eləsin. Biz çölün çölündə qalmışıq. Silaha gün alışıb yanıb da qonşu qonşudan keçib bir-birimizə. Alışıb yanıb. Mənim özüm yoldaşım xəstə adam. Günə 450 manat kapsul dərmənində pul alır, şey eləyirəm. Oradan buradan tapırıq. Kömək eləyənlərin canı sağ olsun. Sizdən xahiş eləyirəm. Bizə deyinən köməkdarlıq elə. Məmmədova Tünzalə, Eyvaz qızı. Tərtər rayonu Seydimli kəndindənəm. Döyüş bölgəsindənəm. Milli qəhrəman Tərtərdənəm. Yəni imkanımız, şəraitimiz olmadığına görə gəldik buradan qaşqından ev aldıq. Bax, gördüyüm binanı. Hərçə 8-9 ildir buradayam. 9 il. Dəcə 9 ildir burada yaşayıram. Ona görə də imkanım yox idi gələm. Yəni pulum yox idi gedəm. Hardansa torpaq alam, ev tikdirəm. Burada da yaşayıram. Pis vəziyyətdə, pis şəraitdə. İmkanımız yenə yoxdur. Keçən illərimdə, keçən dəfə də gəldilər, yəni çəkiliş elədilər Mehriban xanımla, prezidentimizdən.
Yəni xahiş eləyirəm dönə-dönə, yəni imkanlı şəxslərdən xahiş eləyirəm ki, bizə bir köməkdarlıq eləsinlər. Bizi bax bu binadan çıxarsınlar. Burada çoxsunun əlatdan torpaq alıb ev tikdirib, sayğacı onumunun adınadır, qazı onumunun adınadır, suyu onumunun adınadır. Onların yerinə mən danışa bilmərəm. Şəxsən öz yerimə danışıram ki, gəlsinlər, getsinlər. Baba, baba. And olsun Allaha, o balalarımın canına. Gedirəm, işləyirəm. Bir dəfə evi bax, görürsən, o gördüyün evdən yağış yağır. Bilmirəm, su çəkdirəm. Bilmirəm, nədir, simet alam, simet tökdürəm evin üstə. Evin də hər yerindən damır. Qaşqınlar getdiyi fövqəladə möhkəm külək oldu, yağış yağdı. Fövqəladə gəldi, o bina oradan uçurdu. Gəldi, rəy verdi. Rəy verdi, ay sağır, bura qəzalı ver. Bizim bina qəzalıdır. Gənə deyirəm, and olsun Allah, balalarımızın canına möhkəm külək alanda çıxıb çöldə olacaq qalib oturduq. Heç kim baxdı. Heç kim də baxdı. Elə bir yəsiz, safsız, bir yəsiz, safsız bir insan kimi bax buradayıq. Rağ olsun, bina çap altında qalaq, o dəqiqə hal-halaya düşəcəklər ki, aman Allah, burada uşaq öldü. Aşam olsun, Əmir Aslanoğlu, Dədəbəy rayonu, Qələbərlər kəndində. Üç ildir gəlib burada ev almışıq Qazqınardan. Qazqınarı çıxardıqlar. Biz qalmışıq, nə evimiz yoxdur, nə eşim. Şahid ailəsiyəm, nə ev verilib, nə bir şey. Günü bu gün ətəndə heç yerdə baxılmıyım. Gələndə gör nə gündə yaşayırıq. Burada iki dənə uşaq əsgər böyüdürük. Sıra gün alışıb ev özünə yanıb. Buraya heç bir qurumdan baxan yoxdur. Elə gələn deyir ki, heç bir qərarsız girib sinə çıxardı batacaq. Qərarsız girmişsə onu hansı qərarla çatır? Adam yaşayır, yoxsa insan yerinə çayan yoxdur. Gün bunlar elə kasıb təbəqədə yaşayır, quyu qırılsınlar. Azərbaycan xalqının o təmiz qanunu, yuxarı məmurlarından, o devlət başçılarından xahiş edirəm ki, buradakı yazıq insanlara kömək eləsinlər. Biz də Azərbaycanlıyıq. Biz də o iki dənə əsgər böyüdür. Hərəsi hansı böyüdür, 18 yarına çatanda deyir mənə deyir. Elə vətən də biz üçündür. Şirin ova məhlukəm zəfər. Dolana bilmirik. Bax, vəziyyətimiz budur. Burada qaşqınlar köçdü, getdi, biz qaldıq. Yaşayışımız da pisdir. Dolanışığımız pisdir. Evlərimiz nə vəziyyət? Uçuqdur, hamısı uçuqdur. Başımıza yağış yağır. Bax, bu dəqiqə gedib göstərə bilərəm. Patologlarımızı deşik-deşik edib su atır. Yerə su damır, evə damır. Betonlar aralanıb da. Bir balaca otaqlardır. Subay oğlum da mənlə yatır. Ondan sonra uşaqlarım da. Hamısı mənlə yatır. Bax, bizim vəziyyətimiz budur. Hərəsinin də neçə uşağı var, pis yaşayışda. Çoxunun ailəsi xəstə, çoxunun uşağı pis xəstə. Evləri suyun içində, bax, deyə bax, bu gəlinin evi, mənim evim, bax, burada gördüyün, bax, burada nə qədər yaşayış var, pis vəziyyətdə yaşayır, sana canım qurban. Sizdən xahiş edirik, bizə bir yardım göstərin, bizə bir köməkliyə eləyin, buradan canımızı qutaraq.